iştirak edirəm və istəyirəm ki, təşkilatçı kimi ermənilərin Azərbaycana gəlməsi ilə bağlı, yəni erməni jurnalistlərin bura hansı qarşılıqlı etimaddan söhbət gedə bilər? Nə etimaddan söhbət gedə bilər? Əgər bizim 20% torpaqlarımız bugün işğal altındadırsa, nə etimaddan söhbət gedə bilər? Əgər bugün bizim körpələrimiz, sərhəddə yaşayan körpələrimiz güllə səsi ilə oyanırsa, hansı etimaddan söhbət gedə bilər? Buna görə də biz Xarici İşlər Nazirliyi qarşısında, ümumiyyətlə, bu hökumət qarşısında qaldırırıq öz vətəndaş kimi səsimizi ki, ermənilər Bakıya girməməlidir. Ermənilər Bakını tərk etsin. Biz azad medium nümayəndələri olaraq bildiririk ki, Ermənistan jurnalistlərinin bu səfəri Azərbaycanın maraqlarına cavab vermir, ermənilərin işğalçı siyasətinə xidmət edir. Yayılan məlumatda bu səfərin qarşılıqlı etimadın yaradılmasına xidmət etdiyi qeyd olunur. Azərbaycanın torpaqları işğal altındadırsa, Ermənistanın quldur rəhbəri Dağlıq Qarabağ Ermənistanındır hədiyaları ilə çıxış edirsə, hansı etimad mühitindən danışmaq olar? Azad media nümayəndələri hesab edir ki, erməni jurnalistlərin Bakıya gəlişi milli qurumumuzu ayaqlar altındadır. Biz hər kəsi bu anti-milli prosesdən geri çəkilməyə çağırırıq. Bu ölkə hər gün şəhid olan övladı üçün fəryad edən ananın ağısı ilə oyanırsa, şəhid sərhəd ərazilərdə böyüyən körpələr güllə səsindən yata bilmirsə, heç bir qarşılıqlı etimaddan söhbət gedə bilməz. Etimad mühiti yalnız torpaqlarımız, Qarabağımız işğaldan azad edildikdən sonra yaradıla bilər. Biz azad media nümayəndələri olaraq bildiririk ki, işğalçı Ermənistan rejiminin jurnalist adı altında öz ölkəmizə göndərilən casuslarının, terrorçularının qarşısını istənilən vasitələrlə alacaq, onların hər hansı tədbirlərə qatılmalarına imkan verməyəcəyik. Rədd olsun erməni jurnalistləri! Aparaq bəyanatımızı verək. Şarlarımız da neyə qədər? Rədd olsun erməni jurnalistləri, ilk şarımız odur. Ermənilər Bakını tərk etsin. Erməniləri Bakıya gətirən də elə ermənilərdir. Rədd olsun erməni jurnalistləri! Rədd olsun erməni jurnalistləri! Rədd olsun erməni jurnalistləri! Ermənilər Bakını tərk etsin! Ermənilər Bakını tərk etsin! Ermənilər Bakını tərk etsin! Ermənilər Bakını tərk etsin! Rədd olsun erməni jurnalistləri! Rədd olsun erməni jurnalistləri! Rədd olsun erməni jurnalistləri! Erməniləri Azərbaycana dəvət edənlərə ağır olsun! Ağır olsun! Ağır olsun! Ermənilər Azərbaycana gətirənlər də ermənidir! Rədd olsun erməni jurnalistləri! Buradan ora göndəriləcək jurnalistlər var. Hansı üzlə gedəcəklər? Hansı üzlə? Sizə gəl, siz birinci Qarabağ müharibəsindəki ölən ölüləri, şəhidləri görmədinizmi? Sizlər o ölən körpələri, o Xocalıda şəhid olanları görmədinizmi? Onları siz işıqlandırmadınızmı? İndi hansı ağla, hansı mənsəbə qulluq edib oraya ayaq basacaqsınız? Siz İrəvana, Qarabağa ancaq bir halda getməlisiniz. O halda ki, bizim əzələbədi torpaqlarımız özümüzdə olsun. O halda ki, ermənilər oranın bizim torpağımız olmasını qəbul etsin və orada Azərbaycan vətəndaşı kimi yaşaya bilsinlər. Azərbaycan xalqı sülhsevər və tolerant xalqdır. Biz sadəcə torpaqlar qaytarılana qədər, Qarabağ azad olmana qədər ermənilərlə hər hansı bir əməkdaşlığı ermənilərin Bakıya gəlişində qarşılayır və buna qəti şəkildə etiraz edirik. Biz media nümayəndələri olaraq yox, Azərbaycan vətəndaşı olaraq bu məsələyə etiraz edirik. Nə oldu? Bütün dünyaya səs salan Xocalı faciəsi, Qarabağda ölən şəhidlər, 29 ildir biz şəhid veririk ki, axır vaxtında sülh olacaq, cua, erməni jurnalistləri Bakıya gələcək, kef gətəcək. Bəs biz şəhid analarının üzünə necə baxacaq? Bəs bu şəhidlərin qanına boyanan bu torpaqda necə rahat yaşayacaq? Mən deyirəm ki, erməni jurnalistlərin Azərbaycana gətirənlər də ermənidir. Təcili surətdə onlar da elə ermənilərlə bir yerdə Azərbaycanı tərk eləməlidirlər. Rədd olsun erməni jurnalistləri!
keçin qırağa. Keçin, bəyanat verildi, keçin qırağa. Bəyanat 6-cı gündə verilmişdi, amma erməni jurnalistləri Bakıda şəkil çəkdirdi. Aşağı olsun. Səsim aşağıdır. Aşağı saçdır, bəyanat bir nümayəndə verilmiş yetərli. Ərvin Aduşova bəyanatı rəsmi nümayəndələrə çatdırmağa çalışır. Aksiya insidenti düşdü. Polis əməkdaşları əraziyə nəzarət etsələr də jurnalistlərin icazəsiz olan aksiyasına müdaxilə etmədi. Bizim ölkədə operativ işləyən jurnalistləri, vətəndaşların problemini çəkib işıqlandıran, məmur zorakılığından yazan jurnalistləri hər zaman günahsız yerə həbs eləyirlər. Amma nəyə görə düşmən jurnalist gözəl surətdə Azərbaycana gəlir, Bakıya gəlir, heç kim buna bir reaksiya vermir. Bəs bu 29 ildə ölən şəhidlər nə oldu? Bəs vətən sağ olsun deyib, bircə dəqiqə, bəs vətən sağ olsun deyib, torpaq sağ olsun deyib, Qarabağ geri qayıdacaq deyilən məmurlar hardasız indi? Gəlin, erməni jurnalistlərin Bakıya gətirənlər də ermənidir. Onlara etirazımızı bildiririk. Təcili surətdə erməni jurnalistləri Bakını tərk eləməlidir. Çünki şəhid anaları, şəhid ailələri bizi qınıyır. Biz buna etirazımızı bildiririk. 6-cı gündə biz etiraz aksiyasını elədik. Amma bunlara bir maraqsız gəldi. Çünki bunlar üçün maraqlı olan erməni jurnalistlərdir. Azad media nümayəndələrinin bildirdiyi fikirlər, səsləndirdiyi şüarlar bunlar üçün maraqlı olmadı. Olsaydılar, onlar həmən günə erməni jurnalistlərin Azərbaycandan geri qaytarardılar. Ona görə də azad media nümayəndələri olaraq bildirir ki, rədd olsun erməni jurnalistləri, ermənilər Bakını tərk eləsin, erməniləri Bakıya dəvət eləyənlər də onlarla birgə getsinlər Ermənistana. Azərbaycandan Ermənistana gedən jurnalistlərə də ağır olsun. Onlar nə tez Qarabağı, Xocalını unutdular. Onlar nə tez sülhə qaçdılar. Bəs 29 ildir verdiyimiz şəhidlər nə oldu? Onlar şəhid analarının üzünə necə baxacaqlar? Erməniləri burada təntəmalı şərəkdə yaşadan, gözəl lüks yaşadan, Bakını gəzdirən məmurlar ağır olsun sizə. Ağır olsun sizə. Bəs siz şəhid analarının üzünə necə baxacaqsınız? Hər dəfə şəhid verəndə vətən sağ olsun deyirdilər. Bəs siz bilmirsiniz ki, vətən sağ olsun, vətən necə sağ ola bilər ki, erməni jurnalistləri Bakıya gəlir, öz əlimizlə Bakıya gəlir. Onların Bakıya gəlməsinə şərait yaradırıq. Niyə 29 ildir sülhdən danışıldı? Bəs bu qədər ölən şəhidlər bunu niyə qabaqcadan eləmədiniz? İndi erməni jurnalistlərin Bakıya gəlirsiniz. Onlar bəlkə də terrorçudurlar. Niyə bu araşdırılmır? Yoxsa lüks şəraitdə onları burada yaşadacaqsınız. Sizin marağınız nədir? Ona görə də rədd olsun erməni jurnalistləri. Erməni jurnalistlərin Bakıya gətirənlər də ermənilərlə tərk eləsin. Ar olsun! Ar olsun! Bəyanat verildi, biz etirazımızı bildirdik. 6-cı gündə bəyanat verilmişdi, amma heç bir iş görülmədi. Erməni jurnalistlər Qız Qalasında şəkil çəkdirdilər. Yəqin siz girib izləməmişsiniz. Həmin şəkillərdə çoxun dövlət sahibləri paylaşdı. Mən sakit durmuram. Azad media nümayəndəsi olaraq, bir jurnalist olaraq, Azərbaycan vətəndaşı olaraq fikir bildirmək haqqım var. Qışqırmıram. Qışqırmıram. Bu boyda ictimai asayiş pozulur da keçən dəfə də verilsən. Xeyr, məcburi deyil. Onda gedin o məmur övladları polnu kolonkaya xor verir, maşın sürürlər. Gedin onu da saxlayın. İctimai asayiş o da pozulur. Bizə narahatçılıq yaradır. Mən asayiş pozmuram. Çekme, ufakları yapıştırıp aparacaklar. Karşıdan kalsın.
olsun, çəkmə. Başına. Ha. Zeydən söyür-söyür, təhqir edənlər, ev eşi istəyənlər, hanım? Hanım, nə gəlmək? Evinizə, yurdunuza qayıtmaq istəyir, niyə gəlmək? Haa, həri. Həri, həri. Yoxsa həri. Nə qədər polis var burada, siz özünüz görürsünüz nə qədər polis var. Təşkil. Burada mülkü geyimli polislər də var. Nümayəndə, xaricilər. Mülkü geyimli polislər də var burada. Gördüyünüz kimi 4 nəfərdir. Sol tərəfdə şlaqbaumun yanında dururlar. O tərəfdə də polis formasında geyinənlər. Təşkilatçı jurnalist həmkarımız da içəridə öz bəyanatını təqdim etdi. Hal-hazırda buraxılış məntəqəsindədir. Hörmətli media nümayəndələri, vəziyyət belədir ki, bizə içərdən, sərdindən gözləyirəm orada qeyd olundu ki, sizin keçirdiyiniz aksiya, qanunsuz aksiyada biz sizin bəyanatınızı qəbul etmirik. Bir dəfə təqdim olunub sizin bəyanat, bir dəfə keçirmişsiniz aksiya, bu aksiyanı qəbul etmirik, bu aksiyanın bəyanatını qəbul etmirik, heç bir şey də sizdən götürməyəcəyik. Yəni, Xarici İşlər Nazirliyindən bizə verilən rəsmi açıqlama da oldu. Kim verdi sizə rəsmi açıqlama? Orada qapıda eyləşən şəxs. Qapıda eyləşən rəsmi şəxs deyilir, xanım. Mən onlara da dedim. Siz rəsmi şəxs tələb etməliydiniz. Onlara bir mən tələb etdiyim, dedilər ki, sizlə heç bir rəsmi şəxs görüşə bilməyin. Yəqin ki, onlar erməni nümayəndələrdən görüşlədilər. Burada dedilər ki, elə bir adam yoxdur. Azərbaycanın yaxşı, gəzməli, görməli yerləri göstərilir. Amma mən bir Azərbaycan vətəndaşı kimi
buradakı yoldaşlar bir Azərbaycan vətəndaşı kimi. Onlar bizim quru kağıza yazılmış olan bəyanatlarımızı belə qəbul etmədilər. Onlar bizə bununla belə eləyirlər ki, yəni biz Qarabağı unudaq. Yəni, ay cəmat, Qarabağdan əlinizi çəkin. Artıq Qarabağ qayıtmayacaq. Əlinizi çəkin Qarabağdan, ümidlərinizi üzün. Gedin o şəhidlərin şəhidlərin yatmış olduğu məzarları düzləyin. Üstündə 1918-ci ildə Kirovun heykəli kimi heykəllər ucaldın. Unudun, manqurtlaşın, tarixinizi unudun, keçmişinizi unudun, narahat olmayın. Bürətcə siz burada səsqiyi qaldıran kimi ön cəhbədə başlayacaq atışmalar. Mənim oğlum gedəcək, sənin oğlun gedəcək, yenə də bir iki dənə qurban. O, necə ki, o şahmatla peşqalar olur, qurban verilir, o cür peşqalar olacaq, yenə də bayrağa büküləcək, bastırılacaq. 11 min pul veriləcək vəstalar, sadiq etdi. Yəni, Qarabağı biz verək Ermənistana. Artıq Qarabağ Ermənistanıdır. Bunlar bu hərəkətləri ilə bizim bu bəyanatımızı, baxın, quru bir kağıza yazılmış bəyanatımızı qəbul etməməklə bizə dedilər ki, yəni, unudurlar Qarabağı, sizin işlər. Hətta orada o qapıda duran bir vətəndaş var, o mənə dedi ki, onsuz da güya nə qayırsınız ki, neyiniyirsiniz? Verməklə nə olur ki? Yəni, bunların əməkdaşları belə fikirləşir. Mən nə deyim? Oğlan hansı məqsədlə çağırılıb Azərbaycana, xəbəriniz? Valla, onların məqsədini ancaq onları çağıranlar bilər. Biz, dövlət saytlarında məlumat verilir ki, dövlət saytlarında deyilir ki, güya qarşılıqlı etimad yaransın deyə. Yəni, mən bunu 6-cı günü də, yəni şənbə günü keçirilən aksiyada da dediyim. İndi də deyirəm, ermənilərdə bizim 20% torpağımız varsa, hansı qarşılıqlı etimaddan söhbət gedə bilər? Nə etimaddan söhbət gedə bilər? Bəs 6-cı gün qəbul etdikləri bəyannaməyə cavab verilmədi. Heç bir cavab verilmədi. Bəs bildirdilər ki, orada bir günə cavab verəcək. Vermədilər, yəqin ki, istirahatlər, yəqin ki, onların önəmli-önəmli adamları var, önəmli şəxslər var onların qəbulundakı bizə heç... Bu boyda nazirlikdə bir nəfər nümayəndə çıxıb bizi qəbul etmədi. Bir nəfər nümayəndə çıxaraq bizi qəbul etmədi. Bizim bəyanatımızı tanımadıqlarını dedilər. Sizin aksiyanız qanunsuz aksiyadır dedilər. Tanımırıq dedilər. Hansı əsasa görə qanunsuzdur? Hansı qanuna görə əsassızdır? Bizim sərbəst toplaşma. Biz bildiririk ki, Xarici İşlər Nazirliyindən erməni jurnalistlərinin Azərbaycana gətirilməsi haqqında heç bir bizə rəsmi məlumat verilməyənəcən hər gün bu aksiyanı keçirdəcəyik. Buna görə bizi həbs edəcəklərsə, qoy etsinlər. Buna görə bizi tutacaqlarsa, qoy tutsunlar. Biz bu yoldan geri çəkilməyəcəyik. Hər gün bu aksiyanı davam etdirəcəyik. Hər gün də Xarici İşlər Nazirliyinin qarşısında bu aksiyanı edəcəyik ki, rədd olsun erməni jurnalistlərin, onların Qarabağı qaytarmayana kimi. Şəhid anaları, onları bağışlamayana kimi onların Azərbaycanda yeri yoxdur. Çəkdir. Çox yenidən içəriyə çağırıldı. Biz buradan bəyan edirik ki, bəyanatı qəbul etməyənə qədər, bizə rəsmi bildirməyənə qədər, cavab verilməyənə qədər biz burada. Xarici İşlər Nazirinin qarşısında oturan aksiyaya davam edəcəyik. Nə olur olsun, bizi buradan maksimum zor gücünə polislər aparatlar. Biz buna hazırdır. Biz hamımız başlıyoruz. Qoşunlarda 2 nəfər çəkəyiz.
Bununla bağlı mətbuat katibi ilə hər hansı bir danışıq olmuyor. Pes kəsdə 6-cı gündən bu günə kimi bizə zəng telefon zəngləri etmisiniz. Heç bir şey olmuyor. Bizə yəni ki onlardan bir zəng də bilə gəlməyib. Sadəcə biz 6-cı gün aksiyanı keçirdik deyə bir günə sizə cavab verəcəyik. Amma bir günə cavab verilmədi. 6-cı gündə gələndə polis əməkdaşları buradaydı. Bu gündə gələndə polis əməkdaşları buradadır. Elə bilin ki biz burada cinayət bir iş görürük. Amma biz sərbəst toplaşma hüququndan istifadə eləyərək azad media nümayəndələri olaraq öz fikrimizi ifadə edirik. Nədənsə bu bir çoxlarını narahat edir. Amma nəyə görə narahat edir, mən o çox maraqlıdır. Burla. Rəsmiləri ilə görüşmək üçün əlaqə yaratması üçün şərait də yaratdılar. Və bu təkcə mən... Verim yəndə tutum da. Təkdirə layiq edir. İçəridən deyirlər ki, nazirdən deyirlər ki, indi istirahətdəyik biz. İstirahət bitəndən sonra sizi qəbul edəcəyik. Biz də qərara aldıq ki, bizi qəbul edənə qədər şüarlara davam edək. Ermənilər Bakını tərk etsin. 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 Üzünüz çevirin, gün düşür. Gün düşür, gün düşür. Kaldırım bebe, sarı ol. Bize təyin etdiyi nümayəndəni gözləyə bilərik. Yəni bu üçün Ermənilər Bakını tərk etsin. Ermənilər Bakını tərk etsin. Ermənilər Bakını tərk etsin. Və
Azərbaycan dilinə hörmət eləməyə, Azərbaycan qanunlarına hörmət eləməyə çağırırıq. Ən azından müstəqil media işçilərinin bu gün burada bəyanatı qəbul olunmalıdır. Ancaq bunlar hal-hazırda bizim heç bir bəyanatı qəbul eləmirlər. Mən həm aksiya iştirakçısıyam, həm də bir jurnalist kimi bunu Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyindən tələb edirəm. Mən də öz növbəmdə aslında həm aksiyanı çəkdim, öz işini gördüm və gəldim öz həmkarlarıma dəstək olmağa. Mən də Xarici İşlər Nazirliyindən cavab gözləyirəm. İnanıram ki, o bizim bəyanatı oxuya biləcək Azərbaycan dilində. Oldu dostlar, sağ olun. Mən canlı yayımı dayandırmaq məcburiyyətindəyəm. Çünki bu aksiyada özüm də iştirak edirəm. O yüzden. Sağ olun.